10 may Azərbaycanın görkəmli siyasi və dövlət xadimi, ümummilli lider Heydər Əliyevin xatirə günüdür. O bir çox sahələrdə olduğu kimi incəsənət, xüsusilə də kino sferasında da töhfələrini verərək, fəaliyyəti boyunca mübarizə apardığı nöqsan və çatışmazlıqların filmlərdə reallaşdırılmasının tərəfdarı idi. Haqqında danışacağımız İstintaq filmi 1979-cu ildə Heydər Əliyevin Mərkəzi Komitənin birinci katibi vəzifəsində çalışarkən birbaşa tövsiyəsi və nəzarəti ilə çəkilir. Burada nəzər çətinliklərlə yaranmışdı, siz bilirsiniz də. Bizim bəzi mani olanlar falanlar var idi. Amma bəli də, mən nəyə kömək elədim? Mən ona imadəri elədim. Çünki o mənim 69-cu ildə bir respublikanın rəhbəri kimi, bir siyasi xadim kimi apardığım siyasi demək işin, xəttin kinoda əksi idi. Buna görə də buna nə kömək etmək? Mən bunu istəyirdim edəm. Ancaq buna nə qədər mani olanlar var. Real hadisələr əsasında yazılan ssenari bir zamanlar güləş üzrə məşhur idmançının həbsi və istintaq prosesini əks etdirir. Hadisənin baş verməsi 69-cu ilə təsadüf etsə də, istintaq prosesi 70-ci ilin əvvəllərinə dək davam edir. Amma film ekran həyatından əvvəl 1977-ci ildə dram teatrının səhnəsində Rasim Ocaqovun quruluşunda təqdim olunur. Tamaşada müstəntiq rolunda Məlik Dadaşov, mühakimə olunanı isə Hamlet Xanızadə ifa edirdilər. 79-cu ildə filmə hazırlıq başlayır. Sınaq çəkilişlərindən sonra müstəntiq Seyfi obrazına Həsən Məmmədov, ittiham olunan roluna isə Hamlet Xanızadə təsdiqlənir. Lakin ilk çəkiliş günü rejissor Rasim Ocaqov Moskvaya getməli olur. Bir neçə gündən sonra Bakıya qayıdır və yenidən tərtib etdiyi rol bölgüsünü açıqlayır. Beləliklə, müstəntiq obrazında Rusiyanın tanınmış aktyoru Aleksandr Kalyagin, ittihamçını isə Həsən Məmmədovun oynayacağını bildirir. Əvvəlki heyətdən təkcə Şəfiqə Məmmədova öz obrazında qalır. Yeri gəlmişkən, Kalyaginin iştirakı ilə çəkilən bütün qapalı məkanlar, otaq çəkilişləri Moskvada Maksim Qorki adına kinostudiyanın pavilyonunda lentə alınır. O dövrdə məhsuldar iş qrafiki ilə çalışan aktyorun şərti belə idi. Bakıya isə qısa müddətə gəlir və bir neçə bayır çəkilişlərində iştirak edir. Rolunun öhdəsindən məharətlə gələn Kalyagin epizodların birində o dərəcədə hərarətlə ifa edir ki, boğazından qan gəlir. Bu məqamda aktyor Səməndər Rzayevin dublyaj ustalığını da qeyd etməliyik. Səndən soruşuram, odur! Mənə sənin ancaq təsdiqin lazımdır, odur! Sənin təsdiqindən sonra mənim öz bildiklərim yuridik fakt olacaq, odur! Cavab ver, odur! Odur. Aleksandr Kalyagin bütün dialoglarda rus dilində, Həsən Məmmədov və Şəfiqə Məmmədov isə Azərbaycan dilində danışsa da, aktyorlar bir-birini gözəl anlayırlar. Filmdə rol alan daha iki nəfər, Yevgeni Lebedev və Yelena Smirnova da Rusiyadan dəvət olunur. Bu filmdə təsadlı məqam da yer alıb. Hadisələr 69-70-ci illərdə cərəyan etsə də, kadrda 76-cı ildə ucaldılan Məşədi Əzizbəyovun heykəli görünür. Qeyd etdiyimiz kimi, film real hadisələr əsasında çəkilir və Həsən Ağa Turabovun oynadığı Daxili İşlər Naziri obrazı o zaman bu vəzifədə olan Arif Heydərovun prototipi olduğunu deyə bilərik. Final səhnəsində yer alan toy dəbdəbəsi isə dövrünün ən xoşa gəlməz və qəbul edilməz amili olaraq bariz göstərilir. Hətta epizodlardan birində baş verən dialoq məhz Heydər Əliyevin tapşırığı ilə əlavə olunur. Bir əsaviyyə çıxar. Bizdə hələ bu vaxtacan belə toy olmuyor. Belə toy kimə gərəkdi? Bəs toysuz necə olsun? Kim nə deyir ki? Ancaq hər şeyin həddi olmalıdır. Elə bil yarışa giriblər. Kimin cibi daha qalındır? Pulları çoxdur, neynəsinlər? Toy epizodlarında gördüyümüz bəy rolunda Həsən Seyidbəylinin qardaşı oğlu Oktay Seyidbəyli çəkilir. Film hazır olandan sonra Moskvada baxış keçirilir və mərkəz qəti şəkildə etirazını bildirir. Film yalnız çəkilən ölkədə göstərilə bilər və 20-yə yaxın epizod kəsilməlidir. Çıxarılan epizodlardan biri Həsən Məmmədovun qəhrəmanının özünü asmaq səhnəsi olur. Heydər Əliyev filmi izləyir və məsələyə qarışdıqdan sonra kəsilən epizodlar 5-ə endirilir. Qoyulan qadağalar isə aradan qaldırılır. İstintaq filmi hər dövrdə aktual və baxılan kino incimiz olmaqla yanaşı, Ulu Öndər Heydər Əliyevin kinomuzda əvəzsiz rolunun mükəmməl nümunəsidir. Fikrinizcə, Həsən Məmmədovun qəhrəmanının aqibəti necə olur?